Hər kəsi salamlayırıq, hər vaxtınız xeyirli olsun. Bax, belə əsl qış, yağışlı bir havada, əsl qış havasıdır və istənilən hava şəraitində hər birinizə gözəl əhval-ruhiyyə arzu etmək istəyirəm. 11 dəqiqəni göstərir Bakı vaxtı ilə saat. Xəbərlərdən sonra vaxt zaman yetişdi, əlbəttə ki, sənətdən danışmağa. Bəzən elə bax, bu musiqilərlə, bu musiqilərin, bu əsərlərin sədaları altında sənət özü danışır və sənətdən danışmaq üçün dəvət etdiyimiz sənətkarlarla həm siz görüşürsünüz, həm biz görüşürük. Və bu maraqlı söhbətlərimizi həm də izləmək mümkündür. Həm Dalğa FM radiosunun, həmçinin də Mədəniyyət Nazirliyinin rəsmi YouTube kanallarında da verilişlərimiz, bütün buraxılışlar orada yerləşirilir. Azərbaycan musiqi sənətində öz dəstiqəti, öz üslubu və Azərbaycan sənət yolunda bu il, bir neçə il ümumiyyətlə maraqlı layihələri ilə də musiqi sevərləri, sənət sevərləri sevindirən, zövq oxşayan həm musiqiləri ilə, mahnıları ilə və eyni zamanda həm də Vagif Mustafazadə adına İkisaylı İncəsənət Məktəbinin direktoru, bəstəkar Vüqar Camalzadə bugün bizimlədir. Xoş gəlmisiniz Vüqar müəllim. Çox sağ olun, çox gözəl sözlərə görə təşəkkür edirəm. Biz təşəkkür edirik. Sizi yenidən görmək xoşdur. Mütəmadi olaraq biz Vüqar Camalzadə sənətinə, yaradıcılığına üst tuturuq. Çünki həqiqətən də elə bəstəkarlar var ki, illərlə görüşməsən də onun bəzən görürsən, çox təəssüf ki, sənət yolunda elə bir dəyişiklik də yoxdur. Amma Vüqar Camalzadə elə sənət adam, bəstəkarlardandır ki, maraqlı belə də interpretasiyalar, maraqlı mövzulara hər zaman müraciət edirsiniz və ən çox da ən böyük ajotaj yaradan və hətta düşünürəm ki, ümumiyyətlə sənət cəmiyyəsinin diqqət mərkəzində olan bir layihədə, əlbəttə bu bizim poeziyamıza, həm də bizim qəzəliyyatımıza, dahilərimizin yaradıcılığına müraciət etməyiniz və bir möhtəşəm bir layihənin bizim Qarabağımızda təqdim etmişsiniz. Bəli. Artıq sərasər 3 il ardıcıl olaraq Bəli. bu layihə təqdim olunur. Ümumiyyətlə istərdim, bax, ilin sonuna artıq yaxınlaşırıq da, yəni bu cür yaradıcılıq... Hesabat verin. Bəli, bizə bir hesabat verin. Bir sizə zəhmət. Evet, çox sağ olun, minnətdaram. Bir daha deməli, birinci ondan başlayaq ki, hər bir insan birinci öz həyatını maraqlı eləməlidir. Bəli. Və öz həyatı maraqlı olandan sonra o başqası üçün də maraqlı olacaq. Əlbəttə, razıyam. Özü üçün maraqsız bir həyat keçirdən insan heç zaman başqası üçün maraqlı ola bilməz və yaxud elədiyi bir şey süni bir şey olacaq. Çünki özündən gəlmirdi, daxilindən gəlmir. Mən də həyatı boyu heç vaxt çalışmamışam ki, özümü göstərəm, amma həyatımı maraqlı eləmişəm və həyatımda maraqlı bir şey alınanda onu ətrafımla bölüşməyi, paylaşmağı həmişə çox sevmişəm. Çünki mənim mərhum müəllimim İsmail Hacıbəyov hər zaman deyirdi ki, birinci elə ki, sənin yazdığın əsər özünün xoşuna gəlsin. Bəli. Özünün xoşuna gələndən sonra başqalarının xoşuna gələcək, narahat olma. Maraqlı Mən də o prinsiplə getməyə çalışıram və həm də öz həyatımı bu keşməkeşli bir zamanda hər şeyin çox sürətlə, dinamik şəkildə yəni getdiyi bir dövrdə, bəli. Hər şey dəyişdiyi bir Hər şey, dövrdə. bəli. Müasir dövrdə hətta bir süni intellektin belə belə deyək də Artıq bu aktual həyatımızın olduğu. bir hissəsinə çevrilir. Bu Çox təəssüf. normal bir şeydir. Yox, təəssüf deyil. Mən Yox. bunu əslində mənim xoşuma gəlir. Bəli, onu da deyəcəm. Bundan Səbəbini. ayrı danışarıq. Bəli, danışarıq. Deməli, sadəcə mən bir maraqlı bir həyat tərzi keçirməyi, bir düşüncəli, bir yaşıma görə uyğun olaraq bir belə deyək də bu dünyanın həyatın mənasını dərk etməyə və onu musiqidə inikas eləməyə çalışdığım bir işlər ortaya qoymağa çalışıram və təbii ki, Azərbaycan ədəbiyyatı mən deyərdim ki, dünyada bəlkə də bizim şairlər kimi, yəni qədim şairlərdən söhbət gedir. Bəli, bəli. Onlar həm tək şair deyildilər, onlar həm filosof idilər, həm sufi idilər, Bəli. həm böyük yəni elmlərin açarları idilər ki, Şeyx Nizami bunların önündə gedirdi və bütün dünya yəni bizim Azərbaycan kökənli şairlərin şeirləri qarşısında, sözləri qarşısında, fəlsəfələri qarşısında hər zaman baş əyibdi. Bəli. Bunu bəli, hətta qardaş Türkiyədən də mənə çox deyiblər ki, bir xalqın bu qədər böyük dahisi ola bilərmi? Dedim, niyə olmur, görürsünüz ki, olur da. Və təbii ki, mənim üçün böyük şərəf idi.
10 Azərbaycan dahi şairinin, dühasının, filosofunun, sufisinin, böyük zatlarının qəzəllərinə cəhd edim, musiqilər bəstələyim. Mənə elə gəlib salınmadı. Möhtəşəm alındı. Çox təvəzzükarsınız Füqar müəllim. Çox möhtəşəm alınıb, həqiqətən. Azərbaycanın çox görkəmli musiqiçiləri, müğənniləri, xanəndələri bu mahnıları nəva deyək buna, çünki kompozisiyon formaydı. Bunları ifa etdilər və çox gözəl Dövrü Səda. Dövrü Səda, bax belə adlanır. Maraqlı bir adı var. Adını da o dövrün sədasıdırmı? Bəli, ümumiyyətlə dövrlərdən keçən bir səda. Çünki başlayır Əfsələddin Xəqanidən 12-ci əsrdən və gəlir ta Mir Möhsün Nəvvaba kimi 19-cu əsrin sonlarına kimi. Yəni bu 7 əsrlik dövrdə bəli Azərbaycan böyük şairlərinin qəzəlləri idi və Azərbaycanın böyük müğənniləri, xalq artistləri, əməkdar artistləri, gözəl xanəndələri bu musiqiləri çox canla, dillə, ürəklə ifa eləmişdilər. Bəli. Və maraqlı da konsertləri oldu. Və mən xatırlatmaq istəyirəm ki, bax bizim Azərbaycanımızın, Qarabağımızın o gözəl köşəsində, Şuşamızda artıq bir ənənəvi olaraq musiqi festivalları keçirilir və xüsusən də düşünürəm poeziya sevərlər, ümumiyyətlə şeir, qəzəliyyatı, musiqini sevərlər. Ələlxüsus məhz o günləri də gözləyirlər ki, Vaqif poeziya günləri oldu. Yəni ilk belə deyək ki, yadda qalan bir böyük hadisə kimi. Hətta o obrazları mən dilə gətirmək istəyirəm, diqqətə çatdırmaq istəyirəm ki, yəni böyük bir heyətlə çalışırdınız. O illərin belə deyək də dövrünü indi canlandırmaq məndə böyük bir əziyyət tələb edir. Çox böyük bir əziyyət tələb edirdi, amma çox ləzzətli bir iş idi və aktyorlar da cəlb olunmuşdu. Bəli, aktyorlar da cəlb olunmuşdu, qiraətçilər cəlb deməli Heydər Əliyev Fondu ilə Mədəniyyət Nazirinin birgə dəstəyi ilə bu iş baş tutdu və Xan Qızı Natavanın evinin qabağında çox gözəl bir açıq hava səhnəsi quruldu. Orada deməli qədim musiqi alətləri ansamblı xalq artisti Munir Şərifovun rəhbərliyi ilə müşahidə edirdi və bizim müğənnilər orada mənim bu musiqilərimi, nəvalarımı ifa etdilər və mən sizə deyərdim ki, Azərbaycanın çox yəni belə seçilmiş insanları ora tamaşaya gəlmişdilər və çox böyük rəğbətlə qarşılandı, alqışlarla qarşılandı. Bu bir daha mənim özüm bir demirəm əminlik yaratdı, yox, amma bir özümü də bir məmnun etdi ki, yəni hədər iş olmuyor. Bəli, bəli. Mütləq ki, o zəhmətin bəhrəsini də görürsən və bir daha bu həm də ona sübutu ki, biz tarixi əzəli torpaqlarımızda bax o tarix şəxsiyyətləri yenidən canlandırdıq. Bugün onların ruhu şaddır. O doğma torpaqlarımızda onların sədasının gəlməsi, onların sənətinin, istər poeziya dili ilə olsun, qəzəliyyat, istər bax Vüqar Camalzadə musiqi ilə belə deyək də vəhdət yaradan o əsərlərin səslənməsi böyük bir hadisə idi. Bəlkə də hər bir Azərbaycanlının həsrətində olduğu bir hadisə idi ki, onu siz dilə gətirdiniz və sizin və timsalınızda əlbəttə ki, bütün sənətkarlara buradan təşəkkür etmək lazımdır və böyüdən tutmuş, bax söylədiniz, Heydər Əliyev Fondu, Mədəniyyət Nazirliyi və bizim gözəl sənətkarlarımız, Yazıçılar İttifaqı, bəli. Bütün aktyor və musiqiçilərə, bütün böyük bir heyətə bu böyük bir zəhmət və arzu edək ki, əlbəttə ki, bir ənənəvi, artıq ənənəyə çevrilib, elə deyilmi? Şükür Allah, hə. Çox şükür. Bu adı da Dədə Qorqudluğu bizim gözəl şairimiz, yazıçımız İlqar Fəhmi elədi. Yəni bu dövrüsədə adını dostumuz İlqar Fəhmi təklif etdi və çox da bəyəndik və çox da yerinə düşdü. Hətta artıq dünyanın 250-dən çox platformasında, yəni musiqi internet platformasında artıq bu dövrüsədə adı altı ilə artıq bir ildən çoxdur yayımlanır bu musiqi nömrələri. Bəli, albom şəklində, yəni sizin YouTube kanalınızda da yerləşdirilib, eyni zamanda musiqi platformalarında da yenidən və dəfələrlə qaydırıq o əsərlərə. Çox sevə-sevə, böyük zövqlə Dalğa FM olaraq da əlbəttə biz öz efirimizdə də bax bu cür möhtəşəm əsərləri və bəzən də kiməsə qəliz gələ bilər o dahi şəxsiyyətlərin, çünki istər-istəməz düşündürməyə vadar edir insanı. O sözlərin qarşılığı olacaq musiqi,
yəni bəsit musiqi ola bilməz. Əlbəttə. Çünki o sözlər özləri bəsit deyil. O sözlər özləri 7 qat fəlsəfəyə bağlanan bir şeydir. Razıyam. Onu axı necə sən çox bəsit belə sıradan bir şeylə ishar eləyirsən, ona görə o biraz hər halda mənə elə gəlir ki, Azərbaycan insanı hər cür zövqlü musiqini dinləməyi, qavramağı bacaran insandır. Buna görə də mən düşünürəm ki, o qədər də qəliz olmadı. Və mənə elə gəlir, bax, bugün musiqi industriyamızda cərəyan müxtəlif janrlar, nə bilim, müxtəlif xalqların ritmlərinin bizim musiqimizə belə deyək də bir calaq etmək, istəmək arzusunda olan, bax, belə bir çətin zamanda bu cür sənət əsərlərinə həqiqətən də ehtiyac var idi. Çünki xalq gördüyünü, eşitdiyini götürür. Deyir ki, əgər budursa demək ki, bizim kökümüz budur, bizim soyumuz budur. Bəli, bax, bizim soyumuz, bizim varlığımız, milli sərvətimiz bax bu cür layihələrdir. Dövr-ü Səda layihəsi möhtəşəm bir layihə. Həmin layihədə yer alan bir çox əsərlər, kompozisiyalar var. Cananə tərəf. Maraqlı bir gedəkmi o tərəfə? Əfsərdin Xəqaninin bəli, Rövşən Məmmədovun ifasında Canana tərəf. Qısa bir ara, ardınca həmin o möhtəşəm əsər səslənəcək Dalğa FM radiosunda. Mədəniyyət Nazirliyi və Dalğa FM radiosunun birgə layihəsi Sənətin Səsində. Qorxuram göz yaşı çəksin o tufana tərəf. Ay, möhtəşəm bir ifa səsləndi. Mən bu cür layihənin ərsəyə gəlməsində bir daha hər kəsə təşəkkür edirəm və əlbəttə ki, Vüqar müəllim, sizə təşəkkür edirik. Yeni qoşulanlar varsa, bax, bu sədanın, bu səsin, bu avazın və eyni zamanda bu dərin bir, əlbəttə ki, fəlsəfənin və musiqi və qəzəliyyatın bir vəhdətini təşkil edən əsəri bir daha xatırlatmaq istəyirəm yeni qoşulanlar üçün. Biz Cananə tərəf, Rövşən Məmmədovun ifası idi. Vüqar Camalzadə musiqisi və Dahi Xəqaninin sözləri idi. Həm də bir məqama toxunmaq istəyirəm Vüqar müəllim. Əslində həm də bugün bu qəzəl mövzusunun da bugünkü gənc xanəndələrə, gənc ümumiyyətlə bu sənətlə məşğul olanların maariflənməsinə də bir təkan verəcək bu layihə. Çünki etiraf edək ki, elə muğam müsabiqələri keçirilir. Milli Konservatoriyada bununla bağlı, qəzəllə bağlı Hacı Aqil Məlikov da bildiklərini ötürür. İlqar Fəhmi olsun, digər bizim əlbəttə ki, qəzəlxanlar olsun. Amma yenə də hardasa bir axsayan tərəfdir sanki. Yəni bunu da etiraf etmək lazımdır. Qəzəl ümumiyyətlə çox böyük alt qatına malik olan, fəlsəfi alt qatına malik olan bir poeziya nümunəsidir, növüdür və burada bir çox amillər üst-üstə gələndən sonra həmin dediyimiz qəzəl alınır. Sadəcə bir qəzəlin bəhrini götürüb tutaq ki, fəaliyyatın deyərək bunun üzərinə yazılan sözlər davamiyyət olaraq qəzəl estetikasının iyini qoxusunu verə bilər, amma bu qəzəl demək deyil. Çünki qəzəl tamam başqa bir şeydir. Qəzəl onun o qədər dərin fəlsəfi, sufi, nə bilim, düşüncəvi bütün şey olmalıdır ki, bəli. Çünki o dövrün məsələn bizim şairlərimiz 2 beytindən bir kitab dolu bir məna açıblar və indi görürsən ki, bir kitab şeir yazılır, amma onun içərisindən 2 beyt yığıb yığışdırmaq olmur, bəli. Amma o dövrlər, bəli, yəni mən o oxuyanda dəhşətə gəlirsən ki, bu insanlar heç bir texnika olmamış bir dövrdə, heç bir, yəni indiki şəraitlərin heç bir olmayan bir dövrdə nə qədər də bəsirəti açıq insanlar olub, nə qədər elmli, nə qədər ürfan əhli olublar ki, bunlar bu səviyyədə, bu fantastik bir səviyyədə işlər görüblər. Razıyam sizinlə və həm də bir əbədi sanki bir mövzudur. Yəni bu mistika nədir ki, bu fəlsəfəsi nədirsə, ilahi fəlsəfədir təbii ki. Bəli, burada bu sözsüz ki, bu Allahdan gələn bir fitri istedaddır. Yəni bu seçilən insanlarda olub bir əsrdə. Ona görə də elə 7 nəfərdir ki, hər əsrə bir nəfərdir. 10 nəfərdir, 10 nəfərdir, bəli. Və bununla bitmir təbii ki, bu deməli 2 hissəyə bölünmüşdü. Xəmsəül əvvəl, yəni birinci beşlik və Xəmsəül sani, yəni ikinci beşlik. Birinci xəmsə deməli Nizamidən başlayır. Xəqani, Nizami, Füzuli, Nəsimi, Şah İsmayıl Xətai
İkinci, amma Xəmsə Lüsani bu Qarabağnamə kimi də buna bir ad qoymaq olar. Yəni çünki sırf Qarabağ şairlərinin bəli, deməli qəzəllərinə, bəli, bu Molla Pənah Vaqif düzdür, Qarabağlı olmasa da Qarabağda bütün ömrünün çoxunu yaşayıb, orada vəzifə edib. Deməli Natəvan, Xurşudbanu Natəvan, Mir Möhsün Nəvvab, Mir Həmzə Nigəri və Qasım bəy Zakir. Yəni bunlar hamısı Qarabağın məşhur şairlərindən olublar ki, ikinci hissədə sırf onların qəzəllərinə yazılmış musiqilərdir. Bəli. Və sözsüz ki, bu cür şairlərin yaradıcılığına müraciət etdikcə illər lazımdır. Yəni onları bəlkə də araşdırmaq üçün, dərk etmək üçün. Biri var əlbəttə ki, müraciət edirsən, oxuyursan, nə bilim yaradırsan, amma onu anlamaq üçün də hələ bir neçə illər bundan sonra da lazımdır ki, bu cür layihələri həm də insan yəni olduğu kimi dərk etsin. Çünki bəzən olur layihəni yaradırsan, amma illər sonra ona yenidən müraciət edəndə artıq o mesaj ötürülür və bu cür çətin layihələrə illər lazımdır və düşünürəm ki, hələ uzun illər bu cür layihələr yaşayacaq və bugün musiqi sənətimizdə əlbəttə ki, sənət aləmində musiqiçilərin, bu cəmiyyədə olan gənc istedadların da maariflənməsinə bir təkandır. Çünki adlarını çəkdiyimiz bir çox sənətkarlarla yanaşı gəncləri də cəlb etdiniz bax bu layihəyə. Və onlarla hətta bu il elə bir neçə qastrol səfəriniz də oldu. Yadda qalan bu ilin hesabat veririksə, ötən ildən də danışırıq. Həm də bu il məsələn bilirsiniz necə müəyyən şeylər var ki, onlar tək oxumaqla, tək səslə, tək səs keyfiyyəti ilə, səsin diapazonu ilə və s. ilə olmur. Şübhəsiz. Bir insanı bu cür musiqilərə necə ki mən özüm illər boyu hazırlaşandan sonra cəhd elədim bu tərzdə Seyfiyyət Nurməvinin Ədvar sistemi üzərində 13-cü əsrdə böyük Seyfiyyət Nurməvinin Azərbaycanın böyük oğlu, yəni Şeyxül Musiqi, yəni bütün İslam xilafətinin belə deyək, musiqi şeyxi olan Seyfiyyət Nurməvinin yaratdığı, qurduğu Ədvar sistemi, Kyo sistemi indi bu bütün dünya Avropasından tutmuş hamısına kimi istifadə edir. Düzdür, öz adlarıyla istifadə edir. Amma istifadə edir, bəli. Burada tək oxumaq deyil, nəfəs almaqdan tutmuş, təcviddən tutmuş, sözlərin arasında olan məsafələr, intonasiyalar, mikrotonlar və s. Bunlar hamısı istifadə olundu mən tərəfindən və eyni zamanda bu şeyin də təbii ki, icraçısı, musiqiçi və müğənni olduğuna görə, xanəndə olduğuna görə bunlar da eyniliklə, yəni elə olmalı idi ki, yazılan kimi o intonasiyalarla, o strukturla, o bölgülərlə bu olsun. Ona görə də tək elə müğənni oxumaq yetmir. Böyük bir hazırlıq prosesi oldu. Hər bir müğənninin üzərində istəyir peşəkarı olsun, istəyir gənci olsun. Bir obraz olaraq dəyişdiniz onları, həm də o da var. Nəfəs almaqdan tutmuş, sözləri bölməkdən, hər şeyə qədər bu işlər görüldü. Düzdür, çox ağır işdir. Ağır bir missiyadır. Sağ olsunlar, yəni hamısı belə heç usanmadan, yorulmadan, hətta bizim gözəl xanəndəmiz, əməkdar artist Fərqana xanım Qasımova, mən belə o olmayan səsimlə hər dəfə musiqilər olanda özüm belə oxuyan kimi edirəm, göndərirəm ki, təxminən bu tərzdə belə oxunacaq. Mənə bir səs yazmışdı, çox mənə təsir elədi WhatsApp-da. Yazmış ki, Vüqar müəllim, bax, siz necə oxumusunuzsa, mən də elə oxuyacağam. Belə xoşuma gəldi, dedim, yəni insan, yəni o Fərqana xanım bütün dünya üzrə məşhur bizim xanəndələrimіздəndir, böyük alim Qasımovun qızıdır. Amma onunla belə mən gördüm o necə məsuliyyətlə yanaşır bu məsələ. Ən azından o ümumi fikri o tutdu sizdən ki, ona görə. Təbii. Və hamısı, sağ olsun Teyyub Aslanov da, Nəzəkət Teymurova da, hamısı bütün gənclər, peşəkarlar, hamısı peşəkar idi. Yəni qeyri-peşəkar orada yox idi. Ən gənci İlkin idi, Dövlətov, bizim gözəl gənc müğənnimiz, çox perspektivli müğənnimiz və məsələn İlkinlə mən bundan sonra da yəni çox işlər gördük. Deməli Hindistanda Beynəlxalq Ravi Shankar festivalında bütün mənim bu tərzdə yazdığım musiqiləri, mahnıları İlkin Dövlətovun, çünki çox kiçik heyət getməli idik və buna görə tək müğənni götürmüşdüm. İlkin Dövlətov demək olar ki, bütün mahnıların istər
kişilərin ifa etdiyi, istər qadın xanəndələrimizin ifa etdiyi mahnıları çox böyük məharətlə orada canlı bizim müşahitimizlə ifa etdi və Hindistanın bütün ştatlarından gəlmiş böyük musiqiçilər, rəqqaslar, rəqqasələr, onların müğənniləri çox böyük heyrətlə izləyirdilər ki, sizin musiqiniz nə boyda bir möhtəşəmliyi var və təbii ki, bu da fəxarətdən başqa bir şey verə bilməz. Bəli, razıyam sizinlə və həm də həmin bax söylədiniz perspektivli, uğurlu ifaçı üçün də bir şərəfdir. Yəni birdən-birə, yəni çox qısa bir müddətdə də belə deyək sənətdədir və bu cür bəlkə də illərlə arzusunda olan sənətkarlar da yan-yana yanaşıb eyni səhnədə və həm də məsuliyyət də onun üçün. Bəli, bəli. Ki bundan sonra gördüyü işlər ən azından o səviyyədə olmalıdır. Səviyyəni saxlamaq. Bəli, o zirvəni qoruyub saxlamaq lazımdır. Və nə yaxşı ki, əlbəttə ki, sənət naminə, sənət adına deyirik ki, bu cür layihələrlə bizim gənclər, gənc ifaçılar zövqləri formalaşır və püxtələşirlər, peşəkarlaşırlar və bu cür layihələr içərisində əlbəttə ki, sənətkarlarımızın da ifa etdiyi ilə Fərqani Qasımovadan danışdınız. Onun da Dahi Füzulinin mi qəzəli idi? Böyük Füzulinin etməzmidim qəzəlinə maraqlı bir üslub düşündük. Hətta onun səs yazısı üçün mən Hindistana bir gözəl tabla çalanına müraciət elədim. Deməli, o həmin tablanı ifa etdi və yazdı, göndərdi və o tablanın ritmləri üzərində və onu da nəzərinizə çatdırmayaq ki, bu dinlədiyiniz mahnılarda bütün alətlər canlı alətlərdir. Heç bir sintetik alət və s. yoxdur. Hamısı məsəl üçün elə Şəsməl Xatayda məsəl üçün ritmləri Türkiyədə çalındı. Tutaq ki, burada Fərqani xanımın ifa edəndə violinlər, yəni yaylılar Türkiyədə çalındı, ritmlər Hindistanda çalındı. Yəni belə çox maraqlı, məsələn, bəzi mahnılarda, məsələn, Neyi, bir Təbrizli Ney çalanımız var, ondan xahiş edirəm, o çaldı, orada çaldı, göndərdi. Yəni, belə bir bütün şərq aləmini qatmışıq bir-birinə. Mən ona deyəcəkdim, bütün şərq dünyasının burada əməyi var. Hər kəsə əlbəttə ki, salamlayıb, hər kəsə təşəkkür edirik. O qədim musiqi alətlərinin səsini də, Fərqani xanımın səsini də duyacaq indi sənətin səsində. Bəli, insan bax bu cür əsərləri dinlədikcə, lap belə deyək ki, qəzəl dilinə danışmaq istəyirsən, deyir, o könül istər hər zaman belə ifalar eşitsin, belə ifaları, belə sənət əsərləri duyasan və həqiqətən də məncə bu cür layihələrdən, bu cür əsərlərdən bir saat danışmaq kifayət etməz. Çünki əsrlər öncəsinə apardı bizi bax bu cür həm layihələr, həm sənətin səsində bu əlbəttə ki, Dövrü Səda layihəsi və əlbəttə ki, Vüqar müəllim, sizin yaratdığınız möhtəşəm bu sənət əsərləri, mən sizə təşəkkür edirəm. Nə yaxşı ki, varsınız, yaşayıb yaradırsınız. Bugün Azərbaycanda elə bir layihələrə toxunursunuz ki, yəni heç kəsin etmədiyi. Sənət də, incəsənət də bunu tələb edir. Sənətdə var olmaq üçün, qalmaq üçün, iz qoymaq üçün, əlbəttə ki, sənət insanlarını düşündürən sual bu olmalıdır. Və zamanla, illər əvvələ qayıtsaq, yəni sizin o hit mahnılarınızla bugün sənətkar olan, əlbəttə ki, müğənnilərimiz var. Biz illərdir o layihələrdən danışmışıq. Onun da öz yeri var sizin yaradıcılığınızda. Amma bugün yəqin ki, artıq siz də düşünürsünüz ki, sizin yaradıcılığınız da bir bu pik zirvəsidir bəlkə də. Çünki ötən il 50 illik yubileyiniz oldu. Möhtəşəm bir belə deyək, orkestrlə o cür konserti yadda qalan bir etdiniz və yəqin ki, öz sənət yolunuzda bu layihəni sizin üçün özəl bir yeri var. Hamısının özəl bir yeri var. Təbii ki, qeyd elədiyiniz kimi keçən il mənim bu 50-lik yubileyim çərçivəsində həm Dövrü Səda konserti, bax bu dəqiqə Fərqani xanımın eşitdiyi bu ifa məhz Muğam Mərkəzində, Beynəlxalq Muğam Mərkəzində keçirilən Dövrü Səda konsertinin də olan ifa idi, onun səs yazması idi. Ondan başqa, deməli, Heydər Əliyev Sarayında Niyazi adına Simfonik Orkestrin müşahidindən Cavad Tağızadənin dirijorluğu ilə bizim gözəl populyar müğənnilərimizin ifasında mənim populyar mahnılarımın simfonik orkestr versiyası oldu. O möhtəşəm idi, bəli. Hətta ellərini mən xüsusən qeyd etmək istəyirəm. Möhtəşəm alınmışdı. Hər biri gözəl idi. Vallahi insan əgər
yaradıcı insan əgər bir yerdə dayanırsa, o deməli o bitmiş belə deyək də. Mən çalışıram bitməyəm, nə qədər bacarıramsa və bundan sonraki məsəl üçün instrumental artıq yəni yanaşmalar da var. Məsəl üçün yenə 2023-cü ildə deməli 100 tar üçün mən suite bəstələdim bu üsulda. Ay, nə maraqlı. 100 tar üçün. 100 tar ifaçısı deməli Füzuli şəhər günündə, Füzuli rayonunda, Füzuli şəhərində onu deməli mərhum sənətkarımız Ramiz Quliyev başda olmaqla onu ifa elədilər və varmı onun video çəkilişi? Mən maraqlı gəldi, mən Azərbaycan izləmək Dövlət istədim. Televiziyası vermişdi Var, onu. ay, Bəli, məncə bu cür əlbəttə ki, tarixlər abadiləşdirməlidir. Bəli, bundan sonra indi bu Nəsimi festivalı oldu bu yaxınlarda, bəli. Şamaxıda. Orada bizim gözəl xoreoqrafımız, rəqqasımız Xalqar Rüfət Xəlilzadə ilə bir yerdə biz bir o tərzə uyğun bir sufi rəqs musiqisi işlədik. Bəli, Rüfət Bəli. müəllim qonaq olarkən danışmışdım bu barədə, yadıma onu, düşdü. Çox böyük belə bir maraqla deməli orada Nəsimi bağlarında böyük bir göstərisi oldu. Azərbaycanın çox böyük sənətkarları, dövlət xadimləri çox böyük zövqlə qulaq asdılar və alqışladılar. Yəni hər bir istiqamətdə mən həm də Azərbaycan Dövlət Rəqs Ansamblının musiqi rəhbəriyəm. Neçə illərdə artıq rəqslə, sinkretik sənətlə çalışıram. Buna görə də bunların bir yerdə sintezi mənə elə gəlir ki, daha möhtəşəm olur və Rüfət bəylə də bir yerdə bu yaxınlarda daha maraqlı proyektlər inşallah çalışacağıq. Ay, gözləyirik. O zaman demək olar həqiqətən də sənətin elə janrlarına, elə sahələrinə müraciət etməsiniz ki, çox fərqlidir. Hər biri bir-birindən fərqli və çətin. Eyni zamanda Azərbaycanın əlbəttə ki, sənət aləminin böyük bir hissəsini təşkil edir. İstər rəqs sənəti olsun, istər qəzəl olsun, poeziyamız olsun, istər bəstəkarlıq yəni olsun. Yəni bunları cəm şəklində edib və dinləyiciləri əlbəttə ki, insanları bu cür zövqünün formalaşmasında böyük rolunuz var və əlbəttə ki, musiqi sənətimizi zənginləşdirirsiniz. Minnətdarıq. Çox təəssüf ki, vaxtımız çox az qaldı. Vaqif Mustafazadə adına İncəsənət Məktəbindən danışa bilmədi. Çünki orada da bilirik, maraqlı işlər var. Noyabrın 17-sində çox möhtəşəm bir, bu il bilirik ki, Vaqif Mustafazadənin yubileyidir. Həm də bizim məktəbin 85 illiyi. Həm də sizin, bəli, məktəbin, elə Vaqif Mustafazadə adına məktəbin çox gözəl bir, möhtəşəm bir mühit var hazırda orada və yeni işlər, yeni layihələr və noyabrın 17-sində də möhtəşəm bir konsert oldu. Hətta orada əl işlərdə. Bəli, Beynəlxalq Muğam Mərkəzində. Hətta əl işlərdə oldu, rəsm işləri oldu və Vaqif Mustafazadənin xatirə günündə gəlir bilirik ki, yəqin ki, məktəbinizdə bununla bağlı da konsertlər olacaq. Mart ayında bəli, bununla bağlı böyük bir konsert proqramımız da nəzərdə tutulur və bu istiqamətdə də çalışırıq ki, təbii ki, gənclərimizi musiqi zövqlü, ən aşağısı musiqi zövqlü yetişdirək ki, musiqi zövqü olan insan birinci zaman pis insan ola bilməz. İkinci də ki, hər zaman onun dünya görüşü daha geniş olacaq. Heç musiqiçi olmasa belə dünya görüşü daha geniş olacaq, daha məsələlərə fərqli baxacaq yaxşı mənada. Buna görə də mən bütün valideynlərə səslənirəm, uşaqlarınızı musiqi öyrədin. Qatılıram çünki həqiqətən də musiqinin insanın və ümumiyyətlə sənətin insanın formalaşmasında çox böyük rolu var və təşəkkür edirəm Vüqar müəllim. Çox sağ olun. Var olasınız. Verilişimizi həm də görüntülü versiyasında Mədəniyyət Nazirliyinin və Dalğa FM radiosunun YouTube kanalından izləyə bilərsiniz. Salamat qalın.